Ölkəmizdə səhiyyənin keyfiyyətinin yaxşılaşdırılması və eləcə də mövcud olan hazırki epidemioloji vəziyyətlə bağlı olaraq Səhiyyə Nazirliyi ilə bir konferans keçirilib. Ümumiyyətlə bu qurumun qarşısındakı yaxın illərdəki hədəflər, məqsədlər nədən ibarətdir və hansı yeniliklər var? Sözü gedən konferans haqqında elə əməkdaşımız ətraflı sujet hazırlayıb. Onu demək istəyirəm ki, Səhiyyə Nazirliyində yeniliklərin olması sevindiricidir. Çünki insanların bu quruma daha da inamı artmış olur. Əgər biz bu doğrudan da bu yeniliklərin yaxın zamanda da şahidi olsaq, sürəkli alqışlarla onları alqışlayaq. Yaxın günlərdə Səhiyyə Nazirliyində müvafiq səhiyyə qurumlarının iştirakı ilə Səhiyyənin transformasiyası ofisi yaradılacaq. Bu fəaliyyət bütün səhiyyə qurumları arasındakı münasibətləri optimallaşdıracaq, vətəndaş məmnunluğunu təmin edəcək. Əlçatanlığın təmin olunması məqsədi ilə Vahid Çağrı Mərkəzinin yaradılması da nəzərdə tutulub. Mərkəz müraciətləri operativ qaydada araşdırıb, cavablandıracaq. Hazırda səhiyyənin rəqəmsallaşdırılması ilə bağlı strategiya da hazırlanır. Tərəfimizdən növbəti 5 il üçün rəqəmsal səhiyyə strategiyası hazırlamaqdadır. Səhiyyə sistemimizdə digər iqtisadiyyatın digər sahələri kimi də rəqəmsallaşmaya başlanacaq, daha da aktiv həyata keçiriləcək və vətəndaşlarımız bundan yararlana biləcəklər. Bundan əlavə, regionlarda kadr çatışmazlığının həlli diqqətdə saxlanacaq. Məqsəd region xəstəxanalarının ixtisaslı həkimlərlə təmin olunmasındakı problemləri aradan qaldırmaqdır. Səhiyyə xidmətlərinin əsas keyfiyyət indikatorlarından biri də uyğun qiymətə effektiv dərman vasitələrinin təşkilidir. Bu baxımdan ölkəmizdə yerli dərman bazarının tənzimlənməsinə dair təkliflər hazırlanıb. Əczaçılıq sektorunun inkişafı üzrə komissiya təşkil edilib. Komissiyanın işinə müxtəlif dövlət qurumları cəlb olunub, beynəlxalq məsləhətçilər cəlb olunublar. Çox intensiv iş aparılır və yaxın zamanlarda həmin komissiyanın fəaliyyətinin yekunlarına əsasən yerli dərman bazarının tənzimləməsinə dair təkliflər təqdim olunacaq. Hazırda ölkədə koronavirusla bağlı vəziyyət nəzarət altındadır. Virusun yeni ştamı yolxanlar arasında özünü yüngül simptomlarla biruzə verir. Lakin bu təkcə peyvənd olunanlara aiddir. Ölkədə vaksinlə bağlı heç bir problem yoxdur və vətəndaşlar könüllü surətdə istənilən növ peyvənd vurdura bilərlər.